Almanya kansleri Angela Merkel'in partiyası olan sağ merkezçi Hristiyan Demokratik Partiyasının üzvü Mark Hauptmann xaricdən pul aldığını inkar edib, amma Azərbaycan ona qəzetində reklam üçün pul verdiyini etiraf edib. Bu haqda Almanya mediasında xəbər yayılıb. Der Spiegel dərgisinin yazmasına görə, deputat əvvəllər avtoritar və neftlə zəngin ölkələrin xeyrinə danışıb. Bu barədə Azadlıq Radiosu öz saytında Deutsche Welle nəşrinə istinadən xəbər verir ki, Hauptmann'ın istifasına Spiegel'in məqaləsi səbəb olub. Dərgi onun nəşr etdiyi yerli qəzetdə Azərbaycana aid turizm reklamları yerləşdirilməsi haqqında yazıb. Hauptmann isə Welt'a deyib ki, onun siyasi qərarlarına heç vaxt təsir göstərilməyib və üzləşdiyi tənqidə görə istifa verir. Ailəmi qorumaq istəyirəm, o deyib. Həmçinin Azadlıq Radiosu məsələ ilə bağlı onu da qeyd edib ki, Human Rights Watch İnsan Haqları Təşkilatının təmsilçiləri hələ 2015-ci ildə yazırdılar ki, Mark Hauptmann daxil olmaqla Almaniyanın bəzi millət vəkilləri Azərbaycan hökumətini dəstəkləməyə çağırıblar.